Kamal Polatın qələmə aldığı 21 addımdan ibarət olan yaşama dönüş əməliyyatının 4-cü addımına xoş gəlmisiniz, dəyərli insanlar. Siqaret çəkmək istəyən bir tərəfim və siqareti çəkmək istəməyən bir tərəfim var. Bunu sən məndən də yaxşı bilirsən. Siqareti çəkmək istəməyən iradən olduğuna görə, siqareti çəkmək istəyən tərəfin içindəki güc olduğunu fərq etmiş olmalısan ki, bu güc şuuraltımız, təhtəl şuurumuz və ya digər adı ilə ruhumuzdur. Yaşamımıza baxdığımızda vərdiş elədiyimiz və etməyəcəm dediyimiz hər şeyi etməyə davam edirik. Misal gətirəcək olarsaq, sevdiyimiz bir insana əsəbləşdiyimizdə, bir daha heç vaxt görüşməyəcəm dediyimizdə, bir az zaman keçdikdən sonra təkrar görüşdüyümüzü hər kəs yaşamışdı. Bilənlər çox yaxşı bilir ki, psixologiyada buna tərs psixologiya deyilir. Siqaret çəkməyəcəm dediyində içindəki gücün bunu necə başa düşdüyünü bilirsənmi? Siqaret çəkəcəm. Bəli, içimizdəki güc siqaret çəkəcəm anlamında başa düşür. Sən etmə dediyin zaman içindəki güc et olaraq başa düşər və hiss edər. Neqativdən, mənfidən anlamır şuuraltı. Buna görə də qadağaların çəkici olduğu bütün dünyada tanınmış bir qanundur. Mənfi əmirlərin tərsini görmək şuuraltımızın birinci sahib olduğu özəlliyidir. Sənin üçün vacib olan siqaret çəkməyəcəm cümləsini. Əgər siqareti atacaqsansa, əsla və əsla istifadə etməməyin lazımdır. Bunun yerinə daha müsbət bir düşüncə ilə əvəzləməyin lazımdır. Məntiqli insanları hər kəs sevir, elə deyilmi? Məntiq doğru sonlara çatdırır bizi. Biri bizdən uçmağı istəsə ona gülüb keçərik. Lakin yuxuda uça bilərik. Buna görə yuxunun ən gözəl tərəfi məntiqin olmamasıdır. Əslində yuxuda məntiqli ola bilsəydik, bəlkə də heç birimiz yuxu görmək istəməzdik, çünki günlük yaşadığımız bir həyatdan heç bir fərqi olmazdı. Burada ən önəmli faktor, hər kəs bilir ki, axşam yatarkən yuxularımızı içimizdəki güc idarə edir. İçimizdəki güc məntiq bilməz, istifadə etməz və məntiq icra etməz. Yaxşı, bunun bizim üçün mənası nədir? Siqaret çəkməyənlər, siqaret çəkənlərə davamlı siqaretin zərərlərindən bəhs edir. Həqiqətən, baxdığımızda məntiqlidir. Bəzən narkomanlardan təsirlənərik deyə qaralmış ağciyərlər, ayağı kəsilən, boğazı deşilən insanların şəkillərinə, videolarına baxarıq. Əslinə baxarsaq təsirlənərik də, ancaq bu təsir çox qısa davam edər. Canımız siqaret istəyincəyə qədər. Narkomanlar ağzında siqaretlə həyata təkrar meydan oxumağa başlar. Siqaretin xərçəng xəstəliyinə səbəb olduğunu deyirlər istifadə edənlərə. İstifadə edənlər isə hər kəs bilirəm deyir. Çünki məntiqimizə görə bu zərərlidir və insan özünə zərər verə bilməz. Narkoman buna baxmayaraq çəkməyə davam edər. Hətta xərçəng xəstəliyinə yoluxduğunu ağlına gətirib daha çox üzülür və daha çox siqaret çəkməyə başlar. Yaxşı, nədir bu içindən çıxa bilmədiyimiz vəziyyət? Xərçəng və başqa xəstəliklərə yol açan bu siqareti bilə-bilə çəkdirən nədir? Problem də burada, dəyərli insanlar. Siqaret çəkmək istəyi içindən gəlir. Yəni, içimizdəki gücdən gəlir. Məntiq icra edən tərəfin isə iradəndir. Zərərlərini başa düşən tərəfin iradəndir. Xərçəngin və digər xəstəliklərin təhlükəli olduğunu bilən tərəfin iradəndir. Ayaqsız yaşamağın qorxuşluğunu başa düşən tərəfin iradəndir. Ən önəmlisi də bunu dərk et ki, dəyərli insan, iradən siqaret çəkmir. Əgər zərərlərini bilən iradən bunların siqaretlə əlaqədar olduğunu bilirsə və siqaret çəkmək də iradənin əlindədirsə, nə üçün çəkməyə davam etsin ki? Burada həqiqətlərlə üz-üzə gəldik. İçimizdəki güc, şuuraltımız təəssüf olsun ki, məntiqdən anlamır, yəni məntiq istifadə etmir. Əgər məntiqli davrana bilsəydik, siqaretdən gələn dumanın zərərlərini gördüyümüz halda buna icazə verməzdik. Zatən məntiqli ola bilsəydik, biz siqaretin zərərli olduğunu və bundan ötürü çəkməməyimiz gərəkdiyini söylədiyimizdə
O da doğru deyirsən, haqlısan. Mən bundan sonra siqaret çəkmək istəyimi qarşıma çıxarmayacağım, deyərdik. Lakin demirik. Çünki içimizdəki güc hər şeyi edə bilir və əsla məntiq irəli sürməz. Siqaretsiz həyata gedən yolda bir pilləni daha başa düşmüş olursan, dəyərli insan. Nədir bu pillə? Siqaretin zərərlərini başa salaraq bir insanı siqaretdən imtina etdirə bilmərsən. İşə yaramaz. Ayrıca, şuuraltımız üçün istədiyi şeyin bizim üçün faydalı mı, zərərli mi olduğunu bilməz. Şuuraltımız üçün nəfəs almaq nə isə siqaret çəkmək də odur. Halbuki nəfəs yaşadır, siqaret öldürür. Ən önəmlisi, içimizdəki güc üçün bunların heç bir fərqi yoxdur. Narkoman siqaretdən aldığı hər nəfəslə ölümü təpəsində hiss edir, buna baxmayaraq istifadə edir. Demək ki, özünüzü uyuşturucunun zərərlərini başa salaraq, bəlkə bu şəkildə buraxarıq deyə aldatmamaq gərəkir. Addım 5-də görüşərik, dəyərli insanlar.